Oldum şah gölündə, bağlar bağında. Ağlardı çiçeği gülü Təbrizin. Üzlərdə yox idi sevincdən əsər. Matəm içindeydi eli Təbrizin. Ya Rəbb, nələr gördüm burada nələr. Niskildi qəlbimə doldu qəm, kədər. Sadralar altından baxan o gözlər, dedilər olubdur dili Təbrizin. Təlaş içindeydi sanki adamlar. Elə bil kimdənsə qaçırdı onlar. O gecə yuxuma girdi Şəhriyar, söylədi qırılıb beli Təbrizin. Baxdım məni süzən bədbəxt gözələ, axdı gözlərimdən yaş gilə-gilə. Ümid qığılcımı sönməmiş hələ, çox da ki qalıbdı külü Təbrizin. Yazıq görkəmləri gülüşə həsrət, üzlərdə yorğunluq, gözlərdə nifrət. Sanki bir məhbusdu o yazıq millət, qardaş. Pərişandı halı Təbrizin. Dərin düşünəni əzir döyürlər. Burada qızlar, gəlinlər də qara geyirlər. Burada nöklərə də ağı deyirlər. Dinlərdə ağıdır qolu Təbrizin. Qəzəbdən, hiddətdən əlim əsirdir. Millət öz yurdunda vallah əsirdir. Çinli baxışlardan sanki əsirdir inqilab küləyi yeni Təbrizin. Yəqin ki bəllidir sizə bu söhbət. Qadına ehtiram, qadına hörmət. Bir günlük siğədir eşq-i məhəbbət, ötübdür qızını dulu Təbrizin. Bir gün qonaq oldum bir sürücüyə. Dərdi sığışmırdı nə yer, nə göyə. Dedi salam apar ordu vadiyə, de ki dumanlıdır yolu Təbrizin. Bəhruz, kəşkin ola bütün arzular. Durvalin sular, bulanıq sular. Mənim yaradandan bir istəyim var. Yetişət adına Əli Təbrizin, yetişət adına Əli Təbrizin. Qoy mənim canımı bu ceyran alsın. Fərq etməz, onsuz da ölüm ölümdür. Qoy mənim canımı bu ceyran alsın. Eşqidən ot tutum, dərddən üzülüm. Çıxsın axırıma mənim bu zülüm. Onun qollarında həyatdır ölüm. Allah'ın evindən danışırım. Yəni mənim 78 yaşım var. İndiyə qədər Gəncə kəndinin adət ənənələrin bizdən qabaq ata-babalarımız qoruyublar, biz də qoruyuruq. Yəni o mənada ki, Gəncə kəndi deyiləndə ümumi bizim yadımıza gələnlər ya bizdən ata-babanın da qabaq İslam yolunda olublar. Gəncədə adət ənənələr budur ki, bir-birinə təcavüz yox, haramçılıq yox, heç kim haram deməz, bir-birinin torpağına göz tihməz. Yəni İslam qaydası ilə hərəkət edirlər. Qaldı bu yöndən başqa məsələlər ki var ki, Gəncədə bu adət yoxdur. Toylarımızda, ziyafətlərimizdə işçi olmaz, İslam sayağı toylarımız gedər. Bizdə boşanma məsələsi qaldı, gəldi, boşanma məsələsində çox az bir səviyyədə, yəni cüzvi. Bu da ki, ona görədir ki, bizlər həmişə oğul evləndirəndə fikirləşərik. Yəni ki, münasib, hər qaydada, boşanma nəzərində qız sahibi, qızı evdən yola salanda bunun deyər ki, ay qızım, sən bu evdən gedirsən, bu sənin evin deyil, sənin evin ərin evidir. Bir də sən bu evə qayıtmayacaqsan. Qız da arxeyin olar, gedər, bilər ki, bu evə bunun qayıtmağı deyil, düzgün deyil, qayıtmayacaq da, yəni evdə qəbul eləməyəcək. Getdiği evdə ata-anası, qaynanası, qaynatası və ailəni öz ailəsi kimi bilərlər, yola gedərlər. Ona görə də bizdə boşanmaq yoxdur. Başqa məsələ ki, görürsünüz də kəndin ədət ənənələri bunlardır, ayrı bir şey mən deyə bilmərəm.
başında durdum. Dumandan özüme bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Bismillahirrahmanirrahim. Ben Hacı Möhsin Hilaloğlu, Gəncə kəndində anadan olub, Gəncə kəndində boya başa çatmışım. Bizim öz ənənələrimiz həmişə dini üsullarla gedib. Bizim atamız, anamız, ailəmiz həmişə namaz qılan, oruç tutan olubdur. İndi bu oruç bayramı ki gəlib, oruçluq ayı biz hazırlaşırıq ki, Allah qoysa sabah ayın 10-dən oruç niyyəti eləyib bir aylıq orucumuzu tutacağıq inşallah. Bizdə 15 yaşı tamam olmuş oğlan və qız uşaqları da yine bu orucu tutacaqlar inşallah.
Ben ne diyeyim? Allah işinizi uğan dilesin. Allah hamımıza bu oruçluğu kısmet eləsin. Sağ salamat. Gəncə kəndi döynən ürəyimizdir bizim hər zaman. Doğulduğum kənd mənə hər səmti müqəddəs bekan. Gəncəlilər harda olurlar deyilirlər adla. Yaxşı ki var fəxr edirər Gəncəli ordu bağla. Mən hara getsəm də mənim sənsən axır yeri. Son nəfəsi kaş elə boynumda olarkən verir. Anlamı bu geçmişe bakmış, şimdi çok güzel yaşıyoruz, güzel zamanında, halkımız yaşayıp bir avan yaşıyor. Bir yanın şahdağı, bir yanın Xəzər, ah, almalı bağların ormana bənzər. Bir yanın şahdağı, bir yanın Xəzər, ah, almalı bağların ormana bənzər. Səhər şəfəqlərin hüsnünü bəzər. Səhər şəfəqlərin hüsnünü bəzər. Sən belə deyildin, əzəl ay Quba. Nə qədər gözəlsən, gözəl ay Quba. Əyir bu dağların, bağların barı, ah, rəng-rəng almaların, ah, qızıl sarı. Əyir bu dağların, bağların barı, ah, rəng-rəng almaların, ah, qızıl sarı. Bahara bənzəyir payız ayları. Bahara bənzəyir payız ayları. Sən belə deyildin, əzəl ay Quba. Nə qədər gözəlsən, gözəl ay Quba. Dillər əzbərisən, ellər şöhrəti, ah,